Davam edirik. Mən sorğular ünvanladım, amma çox təəssüf ki, hələ də bir məlumatım yoxdur. Royal və Vicayın ailəsindən və özləri qoşulsunlar. Yəni, onsuz da orada çəkilişə gəlinəcək, Tovuza da gediləcək, amma qoşulun telefonla, ən azından Royal, sən şahidsən. İzahatın təbii ki, qabağımızdadır, qarşımdadır, amma hər halda əsas da Vicayın atası, yəni bu addımı niyə atıb? Niyə belə bir izahat var və polis də bunu təsdiqləyir. Hər halda, dediyim kimi, qoşulsanız, bəli, maraqlı olalım. Amir bəy, mən bu ortadakı iki yoldaşın ekspertin sakit danışmağını qəbul edə bilərəm. Amma sənət adamıdır, necə emosiyasız bunu danışa bilər? Hə, hadisədir, hər vaxt bizim başımıza da gələ bilər. Maşında gedirik, yolda kimisə vura bilərik, ya kimsə qabağa çıxır, istəyirsəmə. Orada da, lap o adam yolu keçsə də belə, orada piyada keçidi yoxdur ki, deysinlər belə. Yaşayış məntəqəsi isə 60 sürət endirilir, düzdürmü? Bu adam bilə-bilə ki, sənin oğlun insan vurub, oğlum gəlib deyib, özü yeri gəlmişkən danışıqlar, polis açınmı danışıqları? Bəli, bəli. Orada yəni ki, deyib də, mən bilmədən adam vurmuşam və s. və ilə axır. Atasına bildiribdir. Və sonra da bu insanı, bu canlı insandır, bu sağlam insanın burada artıq, deyəsən, iki qatlı bir hadisədə. Birincisi, insanın vurulması maşınla, avtoqəza. İkincisi, bilə-bilə ki, bu ölüm ayağındadır, bunu xəstəxanaya yox. Digər yerə aparmaq, üçüncüsü isə qrup alında burada ata ilə oğul və dostu birləşib, mütəşəkkil dəstə olaraq ölüm ayağında olan şəxsi, köməksiz olan şəxsi aparıb zibilliyə atmaq və yaxınlarına da xəbər verməmək. Bu dəhşətli bir haldır. Bəzən deyirsiniz ki, biz emosiya ilə danışırıq. Necə emosiyasız danışaq? Qəddar cansına öldürmək olur. Belə çıxır da, bəli. Bunun ya qəsdi varmış əvvəlcədən, onu araşdırmaq lazımdır. Yox, qəsdi yox, sadəcə burada Anar da bayaq dedi ki, onlar istəyiblər ki, itibat eləsinlər, ölüm üçün bağlasınlar. Yox, izi itirsinlər, amma... Baxın, biz bir dəvə Zülfiyyə xanımla çəkilişə gedirdik. Qabağımıza bir it keçdi, az qaldı mən o iti vurum. Zülfiyyə xanım bir qışqırdı, bir belə səs, emosiya verdi. Amma burada canlı insandır. Birimiz bir, belə deyil mi? Bir kişi döyəndə, ya bir buranda o dəqiqə hamı, bütün respublika bunun üzərində düşür. Birincisi, bir dəqiqə, Aydınxan müəllim, yadınıza gəlirsə sizin bu son gedişiniz buradan, elə bizim mübahisəmiz üstündə oldu. Siz didərgin saldım getdiniz, indi qayıtmışsınız, xoş gəlmişsiniz. Amma mənim qaldı emosiyasız, siz verilişə gecikmişsiniz, birinci niyə gecikmişsiniz? Verilişə vaxtında gəlsəydiniz, mən emosiyamı bilərdiniz ki, biz burada birinci fikir bildirdim və emosiyamı da bildirdim ki, bu insanlıqdan kənardır, həqiqətən. Amma qaldı ki, o bəzi verilişlərdə o saç yoldu zat, o mənlik deyil, əzim. Zülfiyyə xanım, siz sənət adamısınız. Mən sənət adamıyam. İnsanlar sizin jestinizdən daha çox şeylər götürür, nəinki bizim. Biz danışanda deyilək ki, ekspertdə bunun işi gücü elə qışqırıb bağırmaqdır. Amma siz sənət adamısınız, siz verməlisiniz o emosiyonu. Başa düşürəm. O enerjini verməlisiniz ki, eləmək olmaz bunu. Ya siz niyə mal alıyorsunuz? Qəti niyə mal alamıram? Mən praçom. Niyə mal alıyorsunuz? Birincisi, siz məni uzaqlaşdırmaqsınız. Siz qışqırasınız. Siz məni uzaqlaşdırmaqsınız. Asimin yer gəlmişə qəhrəmanımızın vəkil gəlib. İstəyərim ki, elə o mənim yanımda eləşsin. Gəlin, gəlin, mənim, gəlin. Vəkil-vəkillər kollegiyasının üzvü də indi yaxından da tanıyacaq. Məndədir. Əyləşə salamlayırıq. Xoş gəlmişsiniz, xoş gəlmişsiniz. Hüseyin müəllim, xoş gəldiniz. İndi birazdan biz keçəcəyik o mövzuya, amma hələ ki, elə istəyirəm siz də bu mövzuya qoşulasınız. Yenə də Aydınxan müəllim də haqlıdır. Yəni, burada Zülfiyyə xan da haqlıdır. Hamımız haqlıyıq ki, vurmusan və şahidin ifadəsi var mənim əlimdə. Nazirliyin açıqlaması var, xırıltılı aparmaq. Hətta burada 120-ci maddədən də belə indi vəkilimiz deyə bilər. İndi yeni qoşulub Hüseyin müəllim, mikrofonu verə elə soruşaq istəyir. Deməli, vurur adam avtomobillə. Hadisə yerində xəstəxanaya yaxın olmasına baxmayaraq, aparmır yalçını, götürür, aparır, haradasa bir 50 kilometr, 40 kilometr bir dəriyə atır. Bax, o hadisə görüntüləri də orada izləyə bilərsiniz. Atasının məsləhəti ilə. Şahidin ifadəsi var ki, xırıldayırdı. Amma orada bir gün sonra ölü formasında tapılır. Maddə açılıb, ona avtoqəza və s. kimi maddələr. Amma burada hansı maddələrdən söhbət gedə bilər? Yaxın saxlayaq. Deyilən kimidirsə, burada elə 120-ci maddədə qəsdən adam öldürmək. Bunun ikinci variantı yoxdur. Hətta mənim yadımdadır, elə Şəmkirdə baş vermişdi. Biz bir cinayəti də çəkəndə dedilər ki, o saat 6-ya kimi sağ olub, 6-da ölüb. Onun adını qoymuşdular ki, yəni xəstəxanda ölmüşdü, sırf qəzadan ölməmişdi. Belə bir adı qoyulmuşdur. Hörmətli vəkil, əgər 300 nəfər varsa, mütəşəkkil qrup halında qəsdən adam öldürmə gedirdi, o elə deyil. O avtomobillə vurubsa... Avtomobil vurub aydındır, amma sonra atasının məsləhəti ilə bunu götürüb aparıblar, zibilliyə atıblar.
ucqar bir yerə heyvanların yeyilməsi üçün. Belə bir söhbət gəlir. Mütəşəkkil dəstə yox, iştirakçılıq yaranır. Bəli. Atasın, indi mən vəkilimizə elə sizə təqdim edəcəm olan izahatların. Bir baxın, zəhmət olmasa. Mən belə başa düşdüm ki, çox üzr istəyirəm, vəkil baxana qədər. Bunlar yiyiblər, çiblər, yiyib içəndən sonra ağıl başda olmuyub. Adam yolla getdiyi yerdə vurub, sonra da fikirləşib ki, bu problem yaranacaq, aparıb atıblar çöllüyə də. Atasının məsləhətini aparıb atıblar çöllüyə. Atasıdır, O biraz daha ağırlaşdırıcı bir faktor. Elə eləyəcəksiniz ki, vəkilin axırıncı gəlişi olacaq bizim verilişə. Belə əyləşin zəhmət olmasa, qoy kişi qorxmasın. Amil bəy, Zülfiyə xanım maraqlı bir tərəfi izah elədi, yadımıza saldı. Əgər sərxoş vəziyyətdə bu hadisə baş veribsə, artıq əlavə bir dənə də iş burada, Cinayət Məcəlləsi, bir avtomobili sərxoş idarə etmək. Sərxoş vəziyyətdə olması var, iddia olunur. Amma hər halda, İndi vəkilimizlə qoy tanış olsun, yaxından tanış olsun, elə Asimi sayəsində Hüseyin müəllimi də tanıyarız. Hələ orada başqa bir epizod da var. O qızın oradan uzaqlaşdırılması, hadisə yerində şahidin qaçması deməkdir. Qızın əməlli izahatı var, ha, Adil müəllim. Amma royal orada qalıb, mən o royalda günahı görürəm, bitəsə niyə? Yaxşı, onlar görür ki, atabala əl-ələ verib, ört-baxsı deməsin cinayət işi. Sən bir vicdanlı insan olaraq, niyə polisə bir zəng eləmək? Orada yazır ki, mən dedim ki, aparaq. Yox, mən dedim, yox, zəng eləmək. Röyal orada zərbə də alın. Ki, hansı dövrdür? Hər kəs əldə telefon var, 102 zəng vursun. Hörmətli ekspert, Röyal orada zərbə alın. Birdən-birə tormoz sıxılıb və qabaqda oturan bir sinəsi ilə dəyir. Orada zərbə alıb, hətta ata-oğul da deyirlər ki, bunu xəstəxana aparmaq lazımdır. O bir atası deyir ki, lazım deyil, yerində otur. Düzdür mü? Belə bir söhbət oldu. Yəni, hadisənin şoku da var da, məsələ ondakı... Hər halda Röyal ən azından zəng vura bilərdi və öz canlı xatirə özü də xəstəxanaya gedirdi, deyəndə ki, sən bu zərbəni nədən almışsan? Bu hadisəni məncə Röyal xəbər verib, düzdür mü? Bəl, Röyal xəbər verib. Ağlı başına gələndən sonra, şok keçəndən sonra. Bəli. Neçə gündən sonra siz bildiniz ki, oğlunuz... Bir gün, həmin gün, hadisə günü qalıb çöldə, həmin sahibsiz ərazidə. Qan itirib orada öl. O səhər-səhər mülki cəmaat tərəfindən baxırlar orada meyit. Hansı ki 40-50 kilometr məsafən aparıb, vurulan yerdən uzaqlar. Aksakal ekspert təsdiqləyirmi ki, o avtoqəzadan yox, qan itirməkdən həyatını itirir? Ekspertdə, məhkəmə ağır cinayətlərdə uzun müddət danışıq aparılıb. Şahitlər də dindirilib, hətta şahitlər özləri sağ olmasını təsdiq edib, ərzə şəklində də veriblər. Xırıldayır, zədi yox, biri başa deyiblər, kömək imurdu, imdat deyirdi. Növbətə sizcə təqdim olunacaq, tanış olaq. Coşqun bəy kimdir? Siz, Coşqun, gəl görün bura. Bir mənə mikrofonu.